Dear guests, we welcome you to the 6 Science Fair. Azərbaycan Britaniya kollecinin təşkilatçılığı ilə mövcud karantin şəraiti nəzərə alınaraq onlayn bilik sərğisi keçirilib. Bu il ilk dəfə olaraq Azərbaycanda orta məktəb şagirdlərinin elmi layihə olimpiadası beynəlxalq səviyyədə baş tutub. Layihəyə Türkiyədən həm şagird, həm də münasib heyəti cəlb olunub. Şərqdə yerli Avropa Azərbaycan Məktəbi, Baku Modern School Oxbridge Academy, Hədəf Liseyi ilə yanaşı Türkiyənin İzmir Anadolu Məktəbi və Ege Universitetinin təhsil mərkəzində iştirak edib. Şagirdlərin elmi layihələri 4 kateqoriya üzrə nümayiş olunub. Alternativ enerji, ətraf mühit, mühəndislik və sağlamlıq kateqoriyaları üzrə yüzlərlə şagirdin ərsiyə gətirdiyi layihələr münsiflər heyət tərəfindən 100 ballıq şkala ilə qiymətləndirilib. Hər bir layihə 4 münsif tərəfindən qiymətləndirildikdən sonra 1, 2 və 3 cü yerdərlər uğrunda bilik yarışına çıxıblar. Tədbirin sonunda qalib gəlmiş layihə iştirakçılarına, onların elmi rəhbərlərinə və münsiflər heyətinə müxtəlif dərəcəli sertifikatlar təqdim olunub. Qeydədəki qalib gəlmiş layihələrin müəllifləri ölkəmizi beynəlxalq elmi layihə olimpiadalarında təmsil etmək hüququq əldə ediblər. Azərbaycan Britaniya kolleci 2012-ci ildən fəaliyyətə başlayıb. Hazırda bağça, məktəbə qədər hazırlıq, ibtidai və orta təhsil imkanları yaradan qabaqcıl təhsil müəssəsi kimi Azərbaycanda daxil olmaqla 25 müxtəlif ölkədən olan 635 şagirdə xidmət göstərməkdədir. Azərbaycan Britaniya kollecində İngiltərə milli kurikulumu 24 əcnəbi və 50 yerli müəllim tərəfindən tədris olunur. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin tələbinə uyğun olaraq əlavə dərslər kimi Azərbaycan dili, ədəbiyyat və tarix fənləri də kurikuluma daxil edilib. Azərbaycan Britaniya kolleci beynəlxalq məktəblər şurası tərəfindən tam akkreditasiya olunmuş yeganə məktəbdir və Britaniya məktəblər şurasının üzvüdür.